Ölkənin mühüm turizm rayonu hesab olunan Qəbələ şəhərində ləziz təamlar ilə seçilən bizim Qəbələ ailəvi restoranı. Bu məkana üz tutan müştərilər səhər yeməkləri, günorta və axşam yeməkləri sifariş edə bilərlər. Restoranda kebablar, qazan yeməkləri, sac yeməkləri, növbənöv salatlar, içkilər müştərilərə təqdim olunur. Bizim Qəbələ ailəvi restoranda iki böyük zal və kabinetlər yerləşir ki, burada ziyafət günləri, toy, nişan, ad günü və s. kiçik məclislərinizi qeyd edə bilərsiniz. Hörmətli izləyicilər, həmçinin bizim Qəbələ restoranında gigiyena qaydalarına da tam əməl olunur ki, bu da sizin sağlamlığınıza töhfə olacaq. Ünvan Qəbələ şəhəri Heydər Əliyev prospekti.